Mən Xotan vilayət Qarqaynariyə Feyvaq Yezad, Dutta kəndə 4-cü məhəllədən. İsmim Abdülməcid Nasır. Mən ötən qütüb qalılın kürüşəm, gələ bir 20 il oldu. Dadamın ismi Nasır Rızıvaqı. Anamın ismi Uğalınsa Atağulla. Biz Türk balad. Çoğun açamın ismi Xeyrülmüsə. Kiçikim ismi Risalət. Üçüncüsü mən, Abdülməcid. Sonunun ismi Müqaddəs. Bir 20 il oldu, alaqı üzülüb qalışı. Dadamın ki, o 7 il öküsübdə də xəbərini aldım. Başqa xəbər alındı. Dadanızı o 700 kesilişi zıxanda Xıtay'ın cinayeti atan oldu neyse? Onu bilmiyorum. Sizden dadanızın burada cinayeti var demektir? Yok. Keşkında cinayeti yok. Cinayet.